elbette def koruğu, landşaft müxtəlifliyinə malik olan böyük bir ərazidir. Çox yaşlı qoruq deyil. Baxmayaraq ki, ərazisinin yaşı Qafqazın yaşı ilə eynidir. Yəni, növ zənginliyi də buna görədir. Azərbaycanın şimal qərbində yerləşir və Böyük Qafqaz sıra dağlarının cənub ekspozisiyasının makrosiklonunda yerləşən bir qoruğumuzdur. Şahdağ Milli Parkı ilə Zıxtalı qoruqlar arasında yerləşir. Təbiət qoruqları elm, mədəniyyət və təsərrüfat üçün müstəsna əhəmiyyəti olan dövlət tərəfindən ciddi şəkildə qorunan ərazilərdir. Burada müxtəlif təbii zonaların xarakterik landşaftları, nəsli kəsilməkdə olan yaxud nadir hallarda rast gəlinən bitki və heyvan növləri, eləcə də yox olmaq təhlükəsi ilə üz-üzə qalan təbii komponentlər qorunur. Qoruqlarda geoloji kəşfiyyat işləri, şumlama, mal qara otarılması, turizm, ov etmək, balıq tutmaq, ağac kəsmək, bitkiləri məhv etmək, bir sözlə əraziyə antropogen müdaxilə qadağan edilir. Bəzən qoruqları təbii canlı laboratoriyalarda adlandırırlar. Burada müxtəlif obyektlərdə uzun illər boyu ekosistemin inkişaf qanununa uyğunluqları öyrənilir. Tədqiqat zamanı əldə edilən materiallar təsərrüfatda istifadə olunan sahələrlə müqayisə olunur və nəticə çıxarılır. Belə nəticələr təbii mühitin pozulma dərəcəsini aşkara çıxarmaq və onun qarşısını almaq üçün tədbirlər görməyə geniş imkan yaradır. Ekoloji sistemin daha çox rəngarəngliyini öyrənmək, genetik fondun növlərini saxlamaq məqsədi ilə qoruqlar müxtəlif landşaft zonalarında yaradılır. Qoruq əraziləri ətrafında mühafizə zonalarının yaradılması isə qoruqla bağlı istənilən nəticəni əldə etməkdə xüsusi əhəmiyyət daşıyır. Bu zonalar insanların təsərrüfat fəaliyyətinin qoruğa daxil olmasının qarşısını alır. Eyni zamanda qoruğa yaxın ərazilərdə yaşayan əhalinin qoruq ərazisindən əldə etmək istədiklərini minimuma endirmək məqsədi ilə alternativ variantların təklif edilməsi çox effektiv hesab olunur. Nəzərə alsaq ki, Böyük Qafqazın cənub, cənub-qərb yamacında yüksək dağlıq ərazilərdə də, dağətəyi ərazilərdə də istər yay otlaqları kimi istifadə olunur, istər məskunlaşma əraziləridir. Həmin ərazilərdə xüsusilə o maarifləndirmə işinin qurulması bu il hansı səviyyədədir? Dünsün yəsində əhalinin istəyi olmadan heç nə yarada bilməz. Yəni onların birbaşa razılığı olmalıdır ki, yəni həmin ərazidə hər hansı bir münafisə rejimi tətbiq edilsin. Həmin maraqlarına uyğun gəlmədi? Maraqlarına uyğun gəlmədi, bəli. Heç bir kəndin örüş sahəsini, onların istifadə elədiyi hər hansı bir sahəni əllərindən alıb qoruq eləmirlər, yəni yasaqlıq eləmirlər. Düşlə yay otlaq sahələrinin yasaqlıq olması həmin ərazilərdə mövcud olan fauna elementlərin qorunması üçün. Orada təsərrüfat fəaliyyətinin məhdudlaşdırılması da, müəyyən şərtlərin qoyulması da həmin ərazilərin tükənməməsi, eroziyaya uğramaması, yəni otlaqların yaxşılaşdırılması məqsədi güdür. Yəni bu ərazilərdə ki malqara otarılır, həmin ərazilərdə qoyun malqaranın baş sayı çox olmalıdır. Yəni orada intensiv otarmanın intensivliyini lazım olan yerlərdə azaltmalısan, lazım olan yerlərdə məhdudlaşdırmalısan, tamamilə ki, ora bərpa olsun və yenidən istifadəyə yararlı olsun. Qoruqları, milli parkları mühafizə etməklə kifayətlənmək uğurlu nəticə əldə etmək demək deyil. Bu sahədə hər kəs gündəlik fəaliyyətində ekoloji təbliğatın aparılması missiyasını üzərinə götürməlidir. Xüsusən gənc və yeniyetmə nəsildə ekoloji mədəniyyətin aşılanması, ekoloji şuurun daha da yüksək səviyyədə formalaşmasına diqqəti artırmaq çox zəruridir. Müəyyən ehtiyatsızlıqlara yol verməsinlər deyə biz hər mövsümdə xəbərdarlıq edici vərəqlər paylayırıq. Yəni insanların daha çox cəmləşdiyi yerdə həmin vərəqləri həm asırıq görünən güşələrdə, həm şəxsən paylayırıq, ehtiyatlı olmalarını xahiş edirik. Çoxlu pikniyə gələnlər olur. Qoruğun sərhədləri hüdudunda da hətta yaşıllıqlarda, çay vadilərində oturub istirahət edənlər olur ki, biz onlardan müəyyən tələbləri mütləq və mütləq edirik. Çünki onların ehtiyatsızlığı üzündən yanğın baş verə bilər, təbiətimizə müəyyən ziyan dəyə bilər. O cümlədən ətraf mühiti
gördüğünüz bu meşeler birinci grup sanitar əhəmiyyətli meşelerdir. Yani sanitar əhəmiyyətini niye qeyd elədim? Çünkü meşeler bir neçə grupa bölünür. Ancak bunların en deyək ki, dəyərlisi torpaq qoruyucu, su qoruyucu faktorları olan sanitar əhəmiyyətli meşelerdir ki, onların toxunmamazlığı ümumiyyətlə bu ərazidə eroziya və su faktorunun olması ilə bağlıdır. Təbii ki, iqlim faktorları burada çox böyük rol oynayır. Bundan təxminən bir 30 il əvvəl, bax bu gördüyünüz ərazilər demək olar ki, çıplaq qayalarından ibarət idi. Biz iqlim faktorunu qeyd edirik, ancaq inanın ki, bir nömrəli faktor antropogen təsirlərdir. Nədir? Bu ərazilərdə əgər qoruq yaradılmasaydı, bu ərazilərə mal qara otarılmasının intensivliyinin yəni qarşısı tamamilə alınmasaydı, yəni mal qara müdaxiləsi olsaydı, inanın ki, elə çıplaq da qalasıydı bu qayalar. Təbii ki, bu aşınmadır, təbii ki, bu bulaqların getdikcə qurumasıdır, su ehtiyatının azalması deməkdir. İlisu Dövlət Təbiət Qoruğu ərazisində çəkiliş aparmaq üçün Ekologiya və Təbii Sərvətlər Nazirliyinə xüsusi icazə aldıqdan sonra Qax rayonunun inzibati ərazisindən qoruğa daxil olduq. İlisu Dövlət Təbiət Qoruğu olduqca zəngin biomüxtəlifliyə malikdir. Bu ərazidə qorunub saxlanılan fauna və flora onun hər bir elementi nəinki ölkəmiz, həm də bütün dünya üçün böyük əhəmiyyət kəsb edir. İlisu Dövlət Təbiət Qoruğunun sahəsi 17 min hektardan çoxdur. Qoruq dəniz səviyyəsindən 170 metr yüksəklikdən başlayıb 3481 metr hündürlüyə qədər qalxır. Qoruğun ərazisində çox mürəkkəb relyefə malik dağ silsilələri, dağarası çökəkliklər, sərt qayalıqlar, alt və subalt çəmənlikləri geniş yayılıb. Aşağıdan yuxarı qoruğun əhatə etdiyi ərazidə 5 iqlim tipi bir-birini əvəz edir. İlisu Dövlət Təbiət Qoruğu ərazisinin dəniz səviyyəsindən 250-2500 metr hündürlükləri arasında müxtəlif tərkibli enli yarpaqlı və iynə yarpaqlı qarışıq meşələr yayılıb. Bu meşələrdə ən xarakterik cinslərdən gürcü palıdı, şərq fıstığı, qafqaz vələsi, qoz, dəmir qara, ağcaqayan, cökə, göyrüc, söyüd, qovaqlar, qara çöhrə, bir neçə növ ardıc, saqqız ağacı, yemşan, gilas, alça, əzgil, zoğal, qara murdarça və digər ağac və kül cinsləri var. Ümumiyyətlə, Azərbaycanda yayılan 107 ağac növündən 30-dan çoxuna qoruğun ərazisində rast gəlinir. Bunlardan sadəcə 11-i dominant növdür. İlisu Dövlət Təbiət Qoruğunda 300 növ ali çiçəkli bitki, bunlardan 90 növ ağac və kol olmaqla 4 relikt və 7 nəsli kəsilmək, sayı və ehtiyatı azalmaq təhlükəsində olan 18 nadir növ aşkar edilib. Qorğun florasında 120 dərman, 157 vitaminli, 76 efir, 78 bal verən, 45 boyaq, 65 növ yem, qida, bəzək əhəmiyyətli bitki növü yayılıb. Qorğun ərazisi ilə bir neçə 100 metr irəlilədikdə fıstıq və vələs ağaclarının arasında fərqli bir ağac növü diqqətimizi çəkdi. Hazarçı müəllim, buna gilə meyvəsidir? Hə, buna gilə meyvəli qara çöhrə. Latınca adı Taxus baccatadır. Bu üçüncü dövr, buzlaşma dövründən bizə qalmış yadigardır. Ekzemplyarları var, 800 min il yaşı var. Yəni çox ləng böyüyən, təsəvvür edin ki, bir ildə yarım millimetr böyüyür bu ağac. Bir millimetr maksimum böyüyür. Bəli. Bunun illik halqaları deyək ki, oduncağının. O dövrdən bizə qalan, yəni relikt növlər deyirlər bunlara. Bu relikt növlərdəndir. Yerli dildə buna, yerli leksikonda buna deyirlər ayı balı. O qədər şirin ləti var. Çox şirin, belə yani yem əhəmiyyətlidir, ancaq toksik sayılır, toksikdir. Çünki bu ağacın həm görürsüz yarpaqları, həm gövdəsində, qabığında, hər şeyində toksik maddələr var. Aha. Ona görə biraz insanlar üçün zərərli sayıla bilər. Sadəcə bunu yiyərkən ancaq lətini sorub tumunu çıxarmalısınız. Tumu biraz həm acıdır, həm də toksikdir. Yəni, çox miqdarda yildikdə zəhərlənmə verə bilər. Yəni, aha, müəyyən pozuntular yarada bilər. Ancaq olduqca şirindir. Dadına baxmağa dəyər. Dəyər. Bal kimi. Çox şirindir. İndi birazdan ağacdan belə süzüləcəkdir hamısı. Elə bir ipliklər, ipək ipliklər şəklində görəcəksiniz, belə düşüb arxasınca uzanır meyvəni. Həmişə yaxşı ağacdır, ağac növüdür dediyim kimi.
çox nadirdir. Yəni dəniz səviyyəsindən 1000-1200 metrə qədər qalxır. Yəni müəyyən rütubətli yamaclarda belə çay vadilərinin müəyyən meylliyi olan qarışıq meşələrin aşağı yarısında bitən Böyük Qafqazın digər dağ ətəyi ərazilərində də var. Var, Zaqatalda da var, Oğuzda, Qəbələdə də buna rast gəlinir. Yəni var qara cöhrə. Adətən enli yarpaqlı meşələrdə tək-tək və müəyyən areallarda dağınıq halda yayılan bu növdən dekorativ və texniki bitki kimi də istifadə edilir. Rütubətli hissələri daha çox sevir, rütubətli dağ ekspozisiyalarını sevir və torpaq faktoruna o qədər tələbatlı deyil. Çox gözəl estetik görünüşə malik olduğu üçün bundan yəni yetişdirilib parklarda bax park kulturası kimi, yəni mədəni növ kimi bəli eləyirlər, hətta Avropada bir çox şəhərlərində küçələrdə, deyək ki, binaların qarşısında, bağlarda yaşıllaşdırmaq yəni elementi kimi bundan istifadə olunur. Özü çox qəşəng də forma vermək olur. İl uzunu da həmişə yaşıl. Həmişə yaşıldır qəşəng. Bəs bizdə necə mümkündür bunu? Mümkündür, bizdə də eləyirlər. Aşağı ərazilərdə eləyirlər. Yox, şəhərlərdə mövcuddur. Bəli, mövcuddur. Mümkündür. Həm toxumdan yetişdirilir, həm də belə kökündən pöhrələr verir. Toxumdan amma çox rahat yetişdirilir. Gec yetişən olur, gec böyüyən olduğuna görə. Gec böyüyür, ancaq böyüyəndə çox gözəl belə ekzotik formalar vermək olur. Hətta belə forma vermək olur. Nəinki art deyib ona, deyək ki, piramidal, müxtəlif formalar vermək olur ki, estetik gözəlliyi dəki də özünüz görürsünüz, nə gözəl ağacdır. Bəli, çox gözəldir. Giləmeyvələri də sentyabr ayında belə qırmızı-qırmızı ona xüsusi bir görünüş verir. Qoruqda çalışanların və mühafizə işini təşkil edənlərin əsas vəzifəsi bütün komponentləri qorumaqla yanaşı, ən əsas fauna və floranın zənginləşməsi üçün münbit şəraitin olmasını təmin etməkdir. Xüsusən, meşaltı ərazilərdə ağac böhrələrinin yaxın ərazidə yaşayan kəndlilərin malqarası tərəfindən otarılmaması üçün mühafizə işinə həm də yerli icmalar dəstək verməlidir. Bu halda istənilən nəticəni əldə etmək mümkündür. Ərazi sıldırım yamaclar və sıx meşələrlə əhatə olunsa da yaşayış məntəqələrinə yaxın olması mühafizə işinin yüksək səviyyədə təşkilini zəruri eləyir. Qoruğun aşağı hissələrində diqqətimizi çəkən həm də bizdə təəssüf hissi yaradan şabalıd ağaclarının quruması oldu. Əsas səbəb nə kimi göstərilir bu şabalıd ağaclarının qurumasının? Ağacların ən cavan hissələri, orqanları onların budaqlarının uclarıdır. Təbii ki, yuxarı hissələri, periferiyası, yəni budaqlardır. Xəstəlik dəyəndə də əvvəl zəif hissələrini, yəni budaqlarını məhv eləyir və sonra gəlir ağır gövdəsinə, yəni mühafizəsi biraz güclü olan hissəsinə və görürsünüz qabığın altından müəyyən deyək ki, xəstəlik artıq nüfuz eləyərək müəyyən yerlərindən girişir və gövdəni də qurudur. Bəli. Qurudur. Ağac nə qədər də istəyir, təzə pöhrələr verir, eləyir. Yəni yaşamağa istəyir, yaşamağa eşqi var. İndi amma imkan vermir. Yenə də görürsən ki, cavan budaqları da həmin xəstəlik. Bunu hər hansı bir dərman səpilməsi, tədqiqat aparılmalıdır ki, və yaxud hansısa bir formada necə bir vəziyyətlə çıxış yolu, necə mümkündür? Mümkündür təbii ki, xəstəliyi müəyyən edirsən, nədir bu ziyan verici və həmən ki, xəstəliyə qarşı da müəyyən preparatlardan istifadə edərək mübarizə aparsan. Ancaq bunu tək bir ağaca, bir-bir, tək-tək fərdlərə, bir bağa yox. Ümumiyyətlə, bunun mövcud olduğu bütün areala tətbiq eləmək lazımdır. Təbii ki, havadan hansısa bir havadan olmalı, bəli. Vertolyotla, bəlkə təyyarə vasitəsilə. Çiləmə vasitəsilə ola bilər və yaxud mexaniki ola bilər. Ancaq o preparatları da nəzərə almaq lazım ki, bu basit xarakterli olmasın. Yəni, digər canlıları, digər, deyək ki, elementləri məhv eləməsin yəni. Yəni belə çıxır ki, bu son dövrlər ümumiyyətlə iqlimdə baş verən müəyyən dəyişikliklər həm də özü ilə bərabər bir xəstəliklər gətirir bitkilər üçün. Gətirir. Əvvəl yəni, bununla əlaqələndirmək olardı. Kütləvi şəkildə qaraağac quruyurdu, məhv olurdu. Bəli. İndi kütləvi şəkildə görünür şabalıd ağacı. Yenidən qaraağaclar bərpa olunmağa başlayıblar. İndi növbəti dövrdə, son dövrlərdə şabalıd ağaclarında bu müşahidə olunur. Özü kütləvi şəkildə dediyimiz kimi. İndi ola bilsin ki, bir müddətdən sonra bu xəstəlik hansısa bir formada mutasiya olunub keçər digər növlərə, palıda keçər, fıstığa keçər. Və yaxud müəyyən bir müddətdən sonra özünü bərpa
xüsusiyyəti ağaclarda immunitet deyə yaranır, bu xəstəliyin hələ ki bu qarşısı alına bilər. Ola bilər, ancaq ki buna insanlar kömək eləsə daha yaxşı olar. Biz düzdə əkili yetişdiririk, yəni meşə təsərrüfatları bunun üzərində işləyir, çalışır. Hər il minlərlə, hətta 10 minlərlə, 100 minlərlə bəlkə şabalıd ağacları yetişdirilir, tiyləri yetişdirilir və əkilir. Lakin görürsən, cavan ağaclarda da bu xəstəliklər müşahidə olunur, yəni onlara da məhv edir. İlusu Dövlət Təbiət Qoruğu həm də zəngin heyvanat aləminə malikdir. Qorğun ərazisində və ona yaxın zonalarda ov etmə hallarının az olmasını deməyə əsas verən sübutlardan biri kimi Şərqi Qafqaz turlarının sıldırım yamaclarda sürü ilə hərəkət etdiyini görməyimiz idi. Hətta bəzən bu canlılar o qədər yaxına gəlir ki, insanlardan qorxmadığı açıq-aydın şəkildə görünür. Bu heyvanların belə yaxına gəlməsinin səbəbini soruşduqda qoruq əməkdaşı bildirdi ki, ərazidə ov edilmədiyi və güllə səsi eşitmədikləri üçün özlərini təhlükəsiz yerdə hesab edirlər. Bu nəticələrin hamısının başında bilirsiniz ki, mühafizə işinin təşkili durur. Mühafizə işini mükəmməl qurmasan, orada brakonyerlik fəaliyyəti olsa, ona yol verilsə və yaxud da ki, kənar müdaxilələr olsa, insan tərəfindən müdaxilədən geri təbii ki, olsa əlbəttə ki, bu cür populyasiyanın varlığı mövcud olmaya bilərdi orada. Qafqaz turu bir çoxlarına adi dağ keçisi kimi görünsə də, cütdırnaqların bu növü yalnız Böyük Qafqaz təbii vilayətinin yüksək dağlıq ərazilərində yayılıb. Böyük Qafqazın yüksək dağlıq ərazilərindən başqa bu növə dünyanın heç bir yerində rast gəlinmir. Buna görə də Şərqi Qafqaz turu tək bizim üçün deyil, bütün dünya üçün qorunması vacib olan növlərdən biridir. Qoruqlar vəhşi heyvanlar üçün ən təhlükəsiz ərazilər hesab olunur. Burada digər zəruri məsələlərdən biri də vəhşi heyvanların bir qoruğun ərazisindən digərinə keçdiyi zaman mühafizəsinə nail olmaq üçün fəaliyyətləri genişləndirmək və əhali arasında məlumatlılığı artırmaqdır. Azərbaycanda xüsusi mühafizə olunan təbiət əraziləri olmayan ərazilərdə, bəli, yəni iki xüsusi mühafizə olunan təbiət ərazisində, yəni Zaqatala qoruğu ilə İlisu Dövlət qoruğunun arasında qalan mühafizə rejimi tətbiq eləməmiş ərazi və yaxud İlisu Dövlət Təbiət Qoruğu ilə Şahdağ Milli Parkı arasında olan mühafizə olunmayan ərazi və belə ərazilərdən artıq inzibatçılıqla, ya ki, xüsusi mühafizə olunan təbiət ərazi yaratmaqla deyil, bəli, sadəcə insanları, həmin əraziyə yaşayan icmaları cəlb etməklə, onların təbiətə münasibətini dəyişməklə, onların müəyyən sosial problemlərini həll etməklə, onlara müəyyən qayğı göstərməklə biz buna nail olmağa çalışırıq. Yəni, əvvəl ovçuluqla məşğul olurdusa adam? Ovçuluqla, meşəyə ancaq oduncaq mənbəyi kimi, bəli, baxan insanlar idisa, indi onlar tamam başqa cür baxırlar ki, biz təbiətə qayğı göstərdikcə Ekologiya Təbii Sərvətlər Nazirliyi və yaxud da ki, digər fondlar bizə müəyyən köməklikləri edirlər, müəyyən dəstəyini əsirgəmirlər bizdən ki. Və yaxud digər təsərrüfat sahələri üçün imkanlar yaradılır. Onlara deyək ki, müxtəlif həm sosial layihələr həyata keçirilir, həm də ki, qeyd etdiyiniz kimi müxtəlif təsərrüfat fəaliyyətinə şərait yaradılır. Xüsusən turizm sahəsi. Turizm sahəsi olsun, arıçılıq olsun, quşçuluq olsun, müəyyən bağçılıq olsun. Bəli. Bunlara şərait yaradılır. Onların yol infrastrukturuna köməklik göstərilir bu layihə çərçivəsində. Ümumdünya Vəhşi Təbiətin Qorunması Fondunun dəstəyi ilə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşları tərəfindən ərazidə yerləşdirilən fototələlər qoruqda olan heyvan növlərini izləmək baxımından çox faydalıdır. Ötən müddət ərzində foto və video tələlərə düşən yüzlərlə heyvanlar bu ərazidə mühafizə işinin təşkilinin hansı səviyyədə olmasının əsas göstəricilərindən biridir. Son bir neçə ildə foto və video tələlərə düşən vəhşi heyvanlardan bəbir, vaşaq, meşə pişiyi, köpkər, Qafqaz nəcib maralı, Şərqi Qafqaz turu, cüyür, Qafqaz qonur ayısı, canavar, tülkü, çaqqal, tirəndaz, porsuq, dovşanı qeyd eləmək olar. Bu texniki imkan canlıların artım dinamikasını, miqrasiyasını öyrənməklə yanaşı, həm də brakonyerliyə qarşı mübarizədə çox effektlidir. Fototələlər bir var stasionar yerləşdirilir. Bəli. Yəni müntəzəm olaraq eyni yerdə durur və orada gedən müəyyən prosesləri bir neçə il, uzun müddətli buna deyirik, stasionar qoyulan. Bir də var fototələlər sırf mühafizə rejiminə nəzarət məqsədi ilə onlar müxtəlif cığırların üzərində qoyulur. Yəni, haradan brakonyer keçə bilər, haradan daha çox müdaxilə ola bilər. Yəni, bunu təcrübəli yegərlər, müfəttişlər həyata keçirir və onlar daimi deyil.
müxtəlif vaxtlarda qoyulur, əgər müşahidə olunmursa, yerləri dəyişdirilir. Çünki daha çox insanları müdaxilə edə biləcəyi bir yerdə çox gizli, belə təbiətdən, ətraf mühitdən seçilməyən fonda qoyulur və təbii ki, üzü cığırlara doğru ki, oradan kimsə keçsə, o cümlədən heyvan da keçəndə, yəni, insan da keçəndə adi bir hərəkətə reaksiya göstərə biləcək texnologiyadır. Belə əllə göstərməsəm görməzsiniz. Mən şəxsən hiss eləmədim. Çox çətindir görmək. Hətta bunu yerləşdirməkdə xüsusi bir bacarıq yəni, olmalıdır yəni, ki, onu elə bir gizlədək ki, həm qarşısında hər hansı bir maniyyə olmalı deyil, ağac, yarpaq, putaq tərpənməlidir. Çünki onlar hərəkətə reaksiya verirlər və hər hansı bir çəkiliş prosesində heç nə görünmür. Yəni, nə işığı yanmır, nə bir səsi çıxmır, eləmir. Ona görə də onu görmək çox çətindir. Yəni, brakonyer və yaxud da qarşısından keçən hər hansı bir insan bunu görmür. Tədqiqatlar nəticəsində müəyyən edilib ki, Böyük Qafqazda olan biomüxtəlifliyin 70% və yırtıcı məməlilərin 90% İllusu Dövlət Təbiət Qoruğunda mövcuddur. Qoruğun ərazisində yaxın zamanlara qədər mövcud olan və bugün ərazidə nəsli kəsilən müxtəlif növlər də var. Həmin növlərin olmaması başqa bir növün də bu ərazidən uzaqlaşaraq arealını dəyişməsinə səbəb olub. Böyük Qafqazın şimal yamacında bəbir müşahidə olunur. Vaxtı ilə amma cənub yamacdadır. Və hal-hazırda bu meşələrdə bəbirin olmamasının səbəbi nədir? Və misal üçün, həmin növlərin yenidən bərpa olunması üçün nə kimi tədbirlərə ehtiyac var ki, bizim meşələrdə həmin o fauna növlərini də görə bilər? Var, var. Özlü kompleks tədbirlərə ehtiyac var. Bunlar edilə bilinməyəsi bir şeylər deyil. Yəni, bizim əlimizdən gələsi bir şeylərdir. Bax, nəyə görə dediniz ki, cənub ekspozisiyasında bəbir görünmür, ancaq şimal ekspozisiyasında bəbir var. Həqiqətən də var, Dağıstan olsun, Osetiya olsun, yəni Rusiya hissəsində Qafqazın bəbiri adi insanlar da görür, şəkillərini, fotolarını da çəkirlər, bəzər yola izə çıxır. Ancaq bizim ərazilərə də onlar müdaxilə edir, gəlirlər. Ərazidə mən onun ekskrimentini görürəm, mən onun izini görürəm və fototələ qoyuram, oradan illə keçmir. Bir dəfə gəlir, çıxıb gəlir, kəşfiyyata gəlir. Baxır ərazidə nə var, nə yox. Nə qədər yem bazası olsa da, onun ürəyi istəyən şərait, yəni populyasiyasını qoymaq üçün burada bir yaxında ya qohum əqrəbəsi olmalıdır və yaxud da ki, onun sevimli yemi olmalıdır, deyək ki. Bizdə Şərqi Qafqaz turu çoxdur, 2000-dən yuxarı Şərqi Qafqaz turu var, 100-ə yaxan maralımız var, 300-dən yuxarı cüyürümüz var. İllusu Dövlət Təbiət Qorunundan gelir söhbət. Yəni, qabanın sayı olduqca qənaət bəxş edicidir. Ancaq buna baxmayaraq, bəbir buraları sevmir. Çünki onun ən sevimli yemi, rahat əldə edə biləcəyi, nəyə görə misal üçün Naxçıvanda var, orada muflon var, bezuar keçisi var. Şimal ekspozisiyasında da Qafqazın bezuar keçiləri çoxdur. Qaya keçisi deyirlər buna, bu meşəli qayalıqlarda olur. Onu ovlamaq rahatdır, bizim Şərqi Qafqaz turunu isə biraz çətindir, o daha çox sərt qayalıqlarda olur. Düşünürəm ki, belə faktorlar çox böyük əhəmiyyət daşıyır ki, onlar bizim ərazilərdən çəkinirlər. Halbuki şimal ekspozisiyalarında qar daha çoxdur. Onların qışda yaşaması üçün çətinlik yaradır. Amma yem var. Yem var. Bizim ərazilərdə isə biz bildiyimiz yem var. Ancaq onun sevdiyi, ona lazım olan o yemi biz bərpa eləməliyik. Bezuar keçiləridir, muflondur. Bunları bərpa eləsək, axar-baxarda da olacaq. Cənub ekspozisiyası boyu bütün makrosiklonda bəbir də olacaqdır. Bunları həyata keçirmək üçün müxtəlif lokal ərazilərdə bu layihələri həyata keçirməliyik. Qoruq ərazisində apardığımız çəkiliş zamanı şahid olduq ki, bu bölgənin mühafizəsi kənardan asan görünsə də çox çətin işdir. Bir yamacdan digərinə baxdıqda yaxın görünən ərazini keçmək üçün saatlarla vaxt və fiziki güc sərf etmək tələb olunur. Ərazinin sərt yamaclı reliefi, iqlimi müxtəlif vaxtlarda buranı keçilməz edir. Təcrübə onu göstərir ki, bitki və heyvanat aləminin yox olma təhlükəsi ilə üz-üzə qalan nadir növlərinin qırmızı kitaba daxil edilməsi heç də onların qorunmasına və artmasına tam zəmanət vermir. Bunun üçün ölkəmizdə çox mühüm işlər görülməkdədir. Müxtəlif xarakterik landşaftlarda milli parklar, dövlət təbiət qoruqları və
dövlət yasaqlıqları yaradılıb. Bu ərazilərdə insanlar çalışır, təbiətin qorunması işini təşkil edirlər. Bu işin nə qədər zəhmət və fədakarlıq tələb etdiyinin bir daha şahidi olduq. Hər birimiz bu işə dəstək verə bilərik. Qeyd edim ki, qoruq ərazisində biz ətrafda hər hansı bir plastik torba, butulka və yaxud insanların qalaq-qalaq qoyub getdikləri tullantılarla rastlaşmadık. Ətraf mühit təbii vəziyyəti ilə tam fərqli görünürdü. Bütün meşələrimizə və ətraf mühitə münasibət istənilən səviyyədə olsa, bəlkə də qoruqlara ehtiyac olmaz. Milli park kimi istədiyimiz vaxt onun bizə verdiyi nemətlərdən thank you.